dişli çarplarla əməkdaşlıq layihəsinin rəhbəri Ceyhun müəllim bizə video göndərir. Həmin videoda Müsalim müəllim İlyas Əfəndiyevin Xoşrütbarlı Natavan əsərini təhlil edib. Bilirsiniz ki, Xoşrütbarlı Natavan əsrən Qarabağlıdır və xeyriyyəçi qarılmışdır. Şuşaya su çəkdirib, həmin su Xan Qızı Bulağı adı ilə məşhurdur. Eyni zamanda soyucu tutdurdu, kasıblara əl tutdu. Müsalim müəllim öz videosunda bunları təhlil edir. İndi Müsalim müəllimin videosunu mən sizə göstərmək istəyirəm.